Atəşkəs elan ediləndən sonra 2 ay keçib və noyabrın 9-unda 10-unda bəyanatı imzalanmış 3 ölkənin liderlərinin bu gün Moskvada toplaşması onu göstərir ki, biz nəticə əldə etmək sentyabrda, noyabrda baş vermiş hadisələrə yekun vurmaq əzmindəyik. Bu fikirləri Prezident İlham Əliyev Moskvada keçirilən üçtərəfli görüşdən sonra mətbuata bəyanatında söyləyib. Bugün imzalanmış bəyanat bizim niyyətlərimizə dəlalət edir. Ona görə ki, hərbi əməliyyatların dayandırılmasının yekunlarına dair bəyanatın bir bəndi nəqliyyat kommunikasiyalarının bərpasına aid idi. Bu sahə regionun inkişafına böyük dinamizm gətirə, təhlükəsizliyi möhkəmlədə bilər. Ona görə ki, nəqliyyat kommunikasiyalarının açılması Azərbaycan, Ermənistan, Rusiya xalqlarının bizim qonşularımızın mənafələrinə cavab verir. Əminəm ki, qonşu ölkələrdə bizim regionda nəqliyyat dəhlizlərinin və nəqliyyat arteriyalarının şaxələndirilmiş şəbəkəsinin yaradılmasına fəal qoşulacaqlar. Biz bundan sonra da qısa müddətdə səmərə verən və nəticəyə yönəlmiş fəaliyyət sahələrini tapmağa çalışmalıyıq. Bütövlükdə demək istərdim ki, 9 noyabr Azərbaycan vaxtı ilə 10 noyabr tarixli birgə bəyanat uğurla həyata keçirilir. Bu bəyanatın bəndlərinin çox hissəsi yerinə yetirilib. Rusiya sülh məramlı missiyası öz işini səmərəli şəkildə yerinə yetirir və 2 ay ərzində kiçik insidentlər istisna olmaqla narahatlıq üçün ciddi əsas olmayıb. Bütün bunlar belə əminlik yaradır ki, Vladimir Vladimirovicin dediyi kimi Dağlıq Qarabağ münaqişəsi keçmişdə qalıb və biz gələcək barədə qonşular kimi birlikdə necə yaşamaq, nəqliyyat arteriyalarının açılması məsələlərini həll etməyə necə çalışmaq və gələcəkdə regional sabitliyi və təhlükəsizliyi möhkəmləndirmək haqqında düşünməliyik. Vladimir Vladimirovic, dəvətə görə sizə bir daha təşəkkürümü bildirirəm və hesab edirəm ki, görüş çox faydalı və səmərəli olub. Sağ olun. Ещё раз выражаю Владимирович благодарность за приглашение и считаю, что встреча была очень полезной и плодотворной. Спасибо.